Məlum qərardan sonra artıq yerli telekanallarda xarici seriallar yayınlanır və demək olar ki, Azərbaycan istehsalı olan seriallar çəkilir, yayınlanır. Bəs bu sahədə konkret hansı problemlər var? Ümumiyyətlə, bu qərar hardasa bir neçə il bundan əvvəl, bir neçə il əvvələ təsadüf elədi. Təbii ki, aktor kimi mənə seriallarda oynamaq, iştirak eləmək nəsib oldu, amma müəyyən fərq ortalıqda yarandı və ümumiyyətlə, belə qeyd edirəm ki, bunun təbii ki, yaxşı tərəfləri də var ki, yalnız tamaşaçılarımız bizim, yəni yerli seriallarımıza baxır. Bir tərəfdən isə mən çox təəssüf edirəm ki, bəzi müəyyən xarici seriallar var idi ki, müsbət tərəfdə idilər, yəni yaxşı seriallar idi, artıq yayımlanması dayandırıldı, yalnız internetdən baxa bilər tamaşaçı da, kino işçisi də. Amma mən kino işçisi kimi onu demək istəyirəm ki, kino işçisi xarici filmlərə də, seriallara da yayımı icazə verilməsə də özü baxmalıdır. Amma tamaşaçı üçün müəyyən tərəfdən yaxşı oldu ki, gənc aktorları, gələcəyə addımlayan sənət yolu ilə gedən aktorlarımızı ortalığa çıxartdı. Artıq hansı ki, onlar köhnə aktorlarımızın, yəni rəhmətə gedən də, sağ olan da, yəni aktorlarımızın yolunu davam edirlər. Yolunu davam edirlər və bu da yəni bir tərəfdən tamaşaçıya yaxşıdır ki, aktorlarımızı tanıyırlar. Kino aktorlarımızı daha çox tanıyırlar, çünki artıq filmlərin sayı əvvəlki kimi deyil, yəni dövlət filmlərinin də sayı o dərəcədə çox deyil, amma çəkilsə də yəni o dərəcədə çox deyil, yayım hüququna çox az malik olur, yəni belə deyək. Müəyyən filmləri, yəni məsələn Dolu filmidir və yaxud da Mən evə qayıdıram, Vətənpərvərli mövzusunda olan filmlər və digər yaxşı filmlər var ki, efirdə yayımlanır, amma serial daha çox yayımlandığına görə Azərbaycan seriallarına tamaşaçımızın baxmağı daha çox məqsədə uyğundur, belə fikirləşirəm. Fantastik rəqəm olmasa da, başlanğıc üçün kifayət qədər normal olan məbləğ ayrıldı bu serialların çəkilməsinə. Bəs aktorlara necə kifayət qədər maaş, yəni qanunlar verilirmi? Belə deyək, aktorlar razılaşma yolu ilə çəkilirlər. Əgər müəyyən aktorlarımız var, siz də tanıyırsınız, onlar çəkilirlərsə, deməli, artıq razılaşıblar, yəni ki, çəkilirlər. Amma ümumilikdə baxanda, əslində, hal-hazırda həmən maliyyə vaxtaşırı olaraq hər il ayrılmır deyə, yəni ilk bir neçə ildə ayrıldı, amma sonradan ayrılmadı deyə kanallar öz öhdəliyinə götürdü serialların çəkilməyini və eyni zamanda da sponsor tərəfindən çəkilir seriallar. Bu biraz maliyyə sıxıntılarına gətirib çıxarır, çünki seriallara o qədər də yəni böyük maliyyə ayrılmır. Yəni ona görə də aktorlar yüksək qonorar almırlar təbii ki, amma razılaşma yolu ilə yəqin ki, yəni qane olduğu qədər, yəni şəxsən özümdə elədi, məsələn, mən hansısa bir serialda dəvət olunanda və yaxud da filmə və yaxud da seriala dəvət olunanda heyətlə razılaşıram, o şəkildə çəkilirəm. Tamaşaçılar konkret olaraq serialda çəkilən aktorların səviyyəsindən narahatçılıq edir, yəni aktorlu bazarından. Sizcə səbəb nədir? Bir filmdə 60-70% hətta deyək, aktorlardan xəbəri olmayan insanlar filmə dəvət alır, çəkilir. Valla açıq deyəcəm, burada vəziyyət belədir ki, yenidən gəlir maliyyəyə bağlanır məsələ. Çünki əgər bir filmin, əgər serialın yaxşı maliyyəsi varsa və istədiyi aktorları çəkə bilərsə, təbii ki, yalnız peşəkar və rejissorun düşündüyü obrazları, istədiyi aktorları çəkə bilər. Biraz maliyyə sıxıntıları olduğuna görə mənə elə gəlir ki, bizim bəzi rejissorlarımız, düzdür, hal-hazırda indi çox adam serial çəkir, yəni biraz praktikası az olan, nəzəriyyəni az bilən rejissorlar var ki, film çəkirlər, amma bu biraz yaxşı alınmır ilk işlərdə, ümumiyyətlə yaxşı alınmır və onların da işlərinə kömək eləmək üçün həddindən artıq həvəskar, kinoya həvəsi olan insanlar çoxdur deyə, çəkilməyə həvəsi olan insanlar çoxdur deyə hər bir şərtlə razılaşırlar adətən. Pul almırlar, maliyyə almırlar və həm çəkilirlər, həm efirə görə, yəni çəkilirlər və düşünürlər ki, hələlik başlanğıc üçün bu yaxşıdır. Bu da bir tərəfdən serialın gedişatına çəkilməsi üçün təsir edir, yəni serial çəkilir. Bu da rejissoru qane edir, çünki artıq bir neçə material əldə olur.
Amma bəzi aktyorlar, yəni aktyorlar deyəndə ki, aktyor deyillər, yəni həvəskarlar deyək. Həvəskarlar yalnız sadəcə məcbur olub, yəni çəkilirlər. Amma aktyorlar da ki, imkan olduqca, yəni dəvət olunurlar, aktyorla razılaşa bilirlərsə, aktyor çəkilir. Razılaşa bilmirlərsə, yox, çəkilmir. Məlumatımıza görə sizin də bir filminiz oldu, amma gözləndi ki, uğur qazana bilmədiniz. Buna səbəb nə oldu? Bilirsiniz ki, haradasa bir 3-4 ildir Azərbaycanda komersiya məqsədli, yəni komersiya filmləri çəkilir. Bunun say üstünlüyünü komediya filmləri təşkil edir. Çünki daha çox baxım sayına görə, baxıldığına görə komediyalar daha çoxdur. Amma biz thriller janrında film çəkdik. Biz deyəndə, yəni biz gənc bir heyət var idi, film heyəti var idi. Filmin yəni ssenari müəllifi Fərəz Süleymanov, rejissoru üzr istəyirəm özüm və prodüseri Cəmil Cəfərov, mənim dostum. Biz peşəkar aktyorları dəvət elədiyi film çəkdik. Thriller janrında dedektiv çalarları ilə olan bir film çəkdik. Bir neçə il bundan əvvəl komersiya filmləri artıq sürətlə çəkilməyə başladı və biz də bir film çəkdik. Düzdür, biz janrına görə çoxluq təşkil edən komediya filmi çəkmədik. Dedektiv çalarları ilə olan thriller janrında film çəkdik. Ssenari müəllifi Fərəz Süleymanov, rejissoru özüm oldum və prodüseri Cəmil Cəfərov, quruluşçu operatoru Ruslan Ağazadə. Bunlar gənc heyətdir deyə mən qeyd elədim. Çünki onlar çox istedadlı, yəni irəliləyən insanlardılar. Amma film təbii ki, biz tamaşaçını məcbur kinoteatra gətirə bilməzdik. Filmi düzdür, çox güclü reklam eləyə bilmədik. Bu da təbii ki, yenə maliyyəyə bağlandı. Reklam kampaniyamız o qədər də uğurlu olmadı. Amma yenidən filmi biz Nizami kinoteatrında da göstərdik. Müəyyən tamaşaçı kütləsi baxdı, amma çox az kütlə bu filmi görüb. Burada da bu komersiya filmlərinin də problemi, yəni hələ ki buna problem kimi baxmıram, çünki janr məsələsi var. Hələ ki sadəcə komediya filmləri daha çox baxılır. İndi ələnmə gedir, bəlkə ola bilər indi bir neçə ildən sonra başqa janrda filmlər daha çox baxılacaq. Ümumiyyətlə kütləmiz nə istəyir, hələ ki onu tam biraz araşdırıb çıxarda bilmir, hələ ki tamaşaçımız baxır, belə deyək.